Salam hörmətli izləyicilər, sabahınız xeyir olsun. Hörmətli izləyicilər, bugün bazar günü 26 mart 2023-cü Füzuli Mal Bazarından xoş gördük hər birinizi. Hörmətli izləyicilər, kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Xahiş edirəm, videoları sona qədər baxın, bəyənməyi də unutmayın. Bərəkətli olsun, həmi? Allah pazarını versin. Neçəyədir bu inəyə qiymət? 22-yə. Neçəndi bala, həmi? Birinci. Südü nə qədər olur? 8. Bala yeçək dişəm? Yeçək. Bərəkətli olsun qardaş. Nə istəyirsən yəni qiymət? 2100. Nə səndə baladır? 5-ci. Südü nə qədər? 810 litr. Bala erkək dişi. Allah pazarını versin qardaş. Bərəkətli olsun qardaş. Nə istəyir bu inəyin qiymət? 25-ə. Nə səndi bala da nə? 3-cü balası. 3-cü balası. Südü nə qədər? 12 litr. 12 litr süt. Yanında da dişi balası. Sen bu. Yaz ora adam satır. Hörmətli izləyicilər, bu belə bir nəh var, ikinci qarına. 12 litr südü var, 2500 manata da deyilir. Bərəkətli olsun qardaş, nə istəyirsən? 1800 manat. Nə səndə baladır bu? 400. Süd nə qədər olur? 800. 800 sizdə südə. On kurtaran 17. 17 yarım. Babullar? 14.70'e de o ala. Bu? 14.70'e. Bu bu. O ne için? 13 yarım. Babu? O ne için? Bu? 16 yarım. Bu? 24'e, belki 24. Nömrəmizi qeyd eləyək qardaş. Bəli. 871. Allah bazarı versin qardaş. Neçəyədir dana qiyməti? 550. Saxlamağa yer də bu. Fırına görə 11. Belə fırına. Bərəkətli olsun, neçəyədir bunlar? Ay qağa, neçəyədir bunlar? Neçəyədir bunlar? O 850-yə, bu da minə. Bu minə, bu da 850-yə. Bərəkətli olsun, neçəyədir? Qardaş, neçəyədir? 800-ə. İşi də? Allah. Bərəkətli olsun, qardaş. Neçə ilə danılar?
11 yarım. Süd yer çekti lan. Saklamağa gelen donalardı. Sonları 1100 man. Ha, bunu da çek. Ha, çek çek. Ne siyadı bunlar? Kardeş, ne siyadı bunlar? Ha, bunlar çek sen bunu. Bunlar kardeş, bu 820. 820 bu? Bu 720. 720. Bu? Bunlar 7. Al al okla kardeş, pazar. Geldim. Çek kardeş, çek. Allah kömeğin ol. Ne siyadı bunlar? Bu ne siyadı? Atel mi? Satel mi? Satel mi? Bereketli olsun hanım. Neçə ilədir deyə qıraq daşı? 12 yarım deyirəm. 12 yarım la elə. Bu aşağı yerləri var. Aşağı yerləri var bu. 9-a. 950 ilə. 950 ilə olur. Aşağı yerləri var. Aşağı yerləri var. O da da səsəyə 950-yə. 950-yə aşağı yerdə var. Nömrəmizi qeyd eləyək. 050 992 992 42 88. Sağ ol. Hamısı saxlamağa gedən donalar. Onun için yarımdan bunlarda aşağı yerler de var. Hörmətli izləyicilər, bu arada kanalımıza abunə olun, videolarımızı beğenmeyin. Xahiş edirəm. Videoları sona qədər. Çox sağ olun, var olun, minnətdar. Danalar neçə ilədir bunlar, balacalar? Balacalar neçəyədir? 600 man. 600 man. Və bu? 11 man. Nə gedir səs? YouTube-a qoyuram, qardaş. YouTube'a koy, ne düşünüyorsun? 1300 ya, yok sen çekmiyorum, 1300 öyle mi? Sen de götürüyorsun. Oğulsan. Yalan 1600 mattan da bunlar da örmetsiz neyse. Hörmətli izləyicilər, bu belə danalar var, qardaş 14 ilə deyir. Mənə 8 ilə deyirsən qalma. 8 ilə deyirsən. Bərəkətli olsun qardaş, neçə ilə qiyməti? 18 ilə. 18 ilə? Dişi donanı. Nə qədər tola? 50 ilə tola da. Ola. Hörmətli izləyicilər, bu belə bir düyə var, qardaş 15-ə deyir. Ətdik də. Hörmətli izləyicilər, 16 yarımdan deyilir, bu 3 dənə danadır. Hörmətli izləyicilər, 1500 manata deyilir. Hörmətli izləyicilər, belə danalar var, qardaş 1000 manata bunu deyir, 900 manata da bunlar. Bu ucuz olar, bu biraz aşağı olar. Bu 600 manat, 900 manat, bunlar da 700 manat. Bərəkətli olsun qardaş. Sağ ol, sağ ol. Neçə ilə olur? 15 yarım budur, 17 yarım da olur. 15 yarım budur, 17 yarım. Alan olsa razı olsun. İnşallah. Ojda da biri var. Bu neçədir qardaş? Yəni o da 17 yarım. 17 yarım. Mm-hmm.
Hörmətli izləyicilər, o belə şeytanlar var, qardaş 15 ilə deyil. Bərəkətli olsun əmi. Allah pazarın biz. Neçəyədə mi dana? 7.50'ye deyirəm, istəyirəm 6.50'ye satam. İnşallah. Haa, sağ olsun. Pul verən yoxdur? Yox, elə yaman uzunluqdur, qağa. İnşallah yaxşı olar. Bərəkətli olsun, əmi. Allah səndən razı olsun. Neçəyədir bu dananın qiyməti? Dananın qiyməti 350 manata deyir. 350 manata. Bən inək? 550 manada da inəkdir. Allah bazarın versin, həmə. Bərəkətli olsun qardaş, neçə deyirsiniz? 3 minə. Nə qədər olar mənə? 240. 240.